Salam dostlar, xoş gördük. Biz bu gün ədəbiyyat və psixologiyanın əlaqəsindən danışacağıq və qonaqlarımızı da mövzumuza uyğun dəvət eləmişik. Şair Fərid Hüseyn və psixoterapevt Rövşən Nəcəfov. Mən istəyirəm mövzuya biraz belə deyək, tərsdən girim. Demək, ruh, psixika və şuuraltı. Uzun müddət biz insanın psixologiyası bu gün dediyimiz məsələyə ruh demişik. 19-cu əsrdən sonra ortalığa psixologiya, insan psixikası anlayışı çıxdı, şuuraltı anlayışı çıxdı və ruh anlayışı biraz arxaikləşdi. Mən istəyirəm ilk Rövşən bəydən belə bir sual soruşum ki, bu üçü də eyni şeydirmi? Üçü də bir-birini assosiasiya eləyir. Sadəcə olaraq biz ruhla başlamışıq, düşüncə ilə yekunlaşdırmışıq hazırda. Psixologiya hazırda düşüncə səviyyəsindədir. Çünki məsələn biz ruhu ümumi olaraq psixologiya adlandırırdıqsa, sağlam bədəndə sağlam ruh olar deyəndə biz burada psixologiyanı nəzərdə tuturduq. Yəni insanın fikir və davranışlarının adekvat olmasını qeyd eləyirdik. Daha sonra şuuraltı gəldi psixoanalitik olaraq. Bu gün koqnitiv davranış terapiyasında isə bunun adı düşüncədir. Məsələn, bu günlərin biz düşüncəmizi dəyişəndə artıq həyatımızı dəyişirik. Yəni dünənə kimi bizim şuuraltımızda yığılanlar, deyək ki, alt şuur, üst şuura keçməsin deyə orada bir sadə dildə ifadə etsək filtr var idisə, bu günlərin bunun adı avtomatik düşüncələrdir. Yəni sən hər hansısa bir emosional halda beyninə avtomatik düşüncələr gəlir və onun reallığını sorğulamadan öz davranışını ifadə edirsənsə, burada cinayət ola bilər. Artıq və yaxud da özünə və başqalarına ziyan vura bilərsən. Bu zaman koqnitiv davranış terapiyasında məhz avtomatik düşüncənin reallığı sorğulanır, əvəzində müsbət alternativ düşüncələr qoyulur. Yəni hal-hazırda psixologiya və psixoterapiya bununla assosiasiya olunur. Bəs o düşüncənin qaynağı? Düşüncənin qaynağı isə bizim gördüklərimizdir. Məsələn, bu günlərin insanın psixikası mühitə bağlıdır. Yəni əgər bu gün insan hansısa bir sosial qaydaların sərt olduğu bir mühitdə böyüyübsə, ya ona etiraz edəcək, ya onun çox yaxşı bir versiyası olaraq özünü ifadə etmiş olacaqdır. Çünki məsələn tutaq ki, buna biz o deyir, ədəbi yanaşsaq, görərik ki, tutaq ki, ədəbiyyat bir müşahidə mövqeyindədir psixologiyada. Məsələn, psixologiyanın tarixidir ədəbiyyat. Çünki ədəbiyyatdan sonrakı mərhələdir psixologiya. Məsələn, dünənə qədər ədəbiyyat, biz məsələn ədəbiyyat haqqında həmişə deyirik ki, ədəbiyyat müşahidədir, biz müalicə edirik. Yəni ədəbiyyatın ifadə etdiyini biz elmi çərçivəyə salırıq. Ona görə düşüncənin məğzi məhz həmin ədəbiyyat, yəni bizim ətrafımızda gördüyümüz hər şeydir. Böyüdüyümüz ailədir, böyüdüyümüz cəmiyyətdir. Düşüncənin, yəni istinad nöqtələri bunlardır. Yaradıcılıq biraz şuuraltı ilə bağlı məsələdir, biraz irrasional belə deyək məsələdir. Rövşən bəy, mənim dediyim ruh, şuuraltı və psixi insan kimliyi rasionallaşdırdı. Yəni yığcam şəkildə, düşüncə şəklində ifadə elədi. Yəni düşüncə biz bilirik ki, daha çox rasional belə deyim məsələdir. Yəni orada məntiq qaydaları, məntiq qanunları işləyir. Daha çox. Ədəbiyyatın mövqeyindən yanaşsaq, Rövşən bəyin yanaşmasını bölüşə bilərik biz? Ədəbiyyat psixologiya ilə razılaşdığım məqam odur ki, yəni daha əvvəl məşğul idi, amma psixologiya bundan elmi nöqteyi nəzərdən məşğul oldu. Bəs ona qədər psixologiya ilə nə məşğul olurdu? Bax, sual budur və bunun da cavabı var. Ona qədər psixologiya ilə məşğul olurdu din. Yəni insanların dini dünya görüşü və mənəviyyatı bu işi görürdü. Və məsələn, Dostoyevski haqqında deyirdilər ki, Dostoyevski böyük psixoloqdur. Dostoyevski isə inkar eləyirdi bunu. Deyirdi ki, mən psixoloq deyiləm, mən realistəm.
Amma çoxsaylı araşdırmalar Dostoyevskini bir psixoloq kimi bizə təqdim eləyir. Və eyni zamanda bu fəlsəfəyə də aiddir. Fəlsəfə ilə də, yəni bu belə deyim ki, diferensiallaşma eynən fəlsəfədə də olub deyə psixologiyaya keçib. Məsələn, Camus haqqında da deyirdilər ki, Camus yazıçı deyil, filosofdur. Camus da deyir ki, yox, mən yazıçıyam, çünki mən ideyalarla yox, sözlərlə düşünürəm. Və necə ki, fəlsəfədən ədəbiyyata keçid baş verdi, ədəbiyyatdan, yəni fəlsəfəyə keçid baş verdi, eynən də ədəbiyyatdan psixologiyaya keçid baş verdi. Və ədəbiyyat nöqteyi nəzərindən insanların psixologiyası aydınlaşırdı. Məsələn, Min bir gecə nağılları ki var, Min bir gecə nağılları haqqında çoxlu psixoanalitik şərhlər var. Məsələn, birini deyə bilərəm. İnsanın həmişə özündən, bu psixoloji bir vəziyyətin göstəricisidir ki, özündən daha dərdli bir adam görəndə psixoloji olaraq sakitləşməsi. Bunu indi psixoloqlar, psixoterapevtlər elmi nöqteyi nəsə cəhətdən onun cavablarını tapırlar, cavablarını verirlər. Amma Min bir gecədə bu hadisə necə baş verir? Şəhriyar şaha arvadı xəyanət eləyir. O öz sarayını qardaşına təslim edib getmək istəyir hakimiyyətdən. Məlum olur ki, qardaşına da həyat yoldaşı xəyanət eləyib. O da daha rüsvayçılıqdan sonra sarayda qala bilməz. Şəhriyar şah deyir ki, mən saraydan çıxıram, gedirəm. O vaxt saraya qayıdacam ki, mənim başıma gələndən daha böyük bir müsibət kiminsə başına gəldiyini eşidəm. Saraydan çıxır, gəlir divlər diyarında bir divlə görür. Çox hadisələr yaşayır, özünün başına çox hadisələr gəlir. Gəlir bir div görür. Divi çıxardır oradan, deyir ki, mən səni niyə bura salıblar? Div başlayır uzun bir əhvalat danışmağa ki, bu verilişə sığası söhbət deyil. Məlum olur ki, divə də arvadı xəyanət eləyib və sevgilisi ilə birləşib bunu şüşəyə salıblar. Şəhriyar şah təsəlli tapır ki, deməli nəinki bu real dünyadır. Bu boyda divi bu günə qoyurlarsa. Bu mistik dünyada da insanlar bu haldadır. Və ondan sonra qayıdır saraya, gəlir o məşhur əhvalatlar, hadisələrə qulaq asır, Min bir gecəyə qulaq asır və Min bir gecəni də Şəhrazad elə hadisələr danışır ki, əslində o hadisələrin hər biri şaha təskinlik üçündür. Ki, sənin başına gələn bu hadisədən min qat betərləri əsrlər boyu insana gəlib. İndi psixologiya bunu bir psixoloji hal kimi araşdırırlar ki, metod kimi ki, texnika kimi insanın istifadə edir. Bəli. Amma ədəbiyyat bunu daha əvvəl verib. Və yaxud başqa bir misal çəkim. Məşhur bir deməli hadisə var ki, Tolstoy Anna Karenina romanını yazarkən Anna özünü qatarın altına atandan sonra ağlayır möhkəm. Ağlayır. Çox pis olur da qadının ölməsinə. Qadının ölməsinə çox pis olur. Və bu pis olandan sonra hamı düşünür ki, bəs bu qədər pis olurdunsa bunu öldürməzdin də, bir vasitə tapardın, ölməzdin. Bunu göz gündəliyində yazır Tolstoy ki, onun ölümü çox ağır oldu mənim üçün. Çox çətinliklə keçirdim. Tolstoyun paralel olaraq 3 gün fərqlə həyat yoldaşı gündəliyində yazır ki, Tolstoy əsərlərindəki qədər həyatda qadınları tapsaydı, özü xoşbəxt olardı. Yəni, indi deyirlər ki, hər insanın beynində bir ikinci mən, əslində alternativ dünya, gizli şəxsiyyəti, psixologiya elmi araşdırır da onu bir bölmə kimi, bir problem kimi. Amma ədəbiyyat onu, məsələn, Tolstoyun öz həyatında göstərir ki, burada, məsələn, Tolstoy nə düşünürmüş, öz həyatında necəymiş və üstündən biraz keçəndən sonra deməli, Tolstoyun əsəri ki, məşhurlaşır, dünyanın ayrı-ayrı yerlərində çap olunur. Bir gün gəlib buna
yenə bu əsəri tərifləyəndə ki, çox gözəl bir əsər yazmısan. Tolstoy deyir ki, mənə bu əsərimi öz üzümə qarşı tərifləmək nəyə bənzəyir? Elə bir Edisona deyirsən ki, sən yaxşı mazurka oynayırsan. Yəni mənim daha dəhşətli əsərlərim, fəlsəfi traktatlarım var. İndi yüngül bir eşq hekayəti. Yəni o situasiyada insanın necə dəyişməyi halı var ki, məsələn özü bir vaxtlar onu yaza-yaza ağlayırdı. İndi əsər məşhurlaşıb onun öz gözündən düşüb birinci. İnsanın öz şöhrətini artıq şöhrətpərəstliyi psixologiya bir problem kimi araşdırır. Bir dənə də bir misal deyim. Ondan sonra mən istəyərəm ki, siz bunlara psixoloji nöqteyi nəzərindən, Mənim sualım olacaq. ədəbiyyat nöqteyi nəzərindən, siz bunu psixoloji nöqteyi nəzərindən ki, bunlar psixologiyada hansı terminlərlə və s. adlanır. Və yaxud məsələn Nizami Gəncəvi bu hərisliklə bağlı, hərislik də psixoloji bir problemdir. Bir maraqlı bir şey yazır. Yazır ki, insanın var-dövləti çoxaldıqca o dünya ilə ortaqlı hesab eləyir özünü. Məsələn, fikirləşir ki, bu çoxlu at alır. Fikirləşir ki, dünyanın da çoxlu atları var, mənim də. Gözəl bir imarət tikdirir. Deyir, dünyada da bu gözəlliklər var, bu qədərində də mən mənimsəmişəm, mənimdir. Böyük ərazilər onun, dünyanın da var, mənim də var. Özünü başlayır dünya ilə ortaq hesab eləməyə. Və Nizami orada maraqlı bir şey yazır. Deyir ki, dünyanın aqibəti budur ki, iki ortaqdan həmişə kimin pulu daha çoxdursa, o digərinin pulunu gec-tez özünə qatır. Və şirkətdə də belədir, beynəlxalq şirkətlərdə az pay sahibi gec-tez çox pay sahibi olan hər necəsə ona birləşir. Onun bir hissəsinə. Axı biz nə qədər zənginləşirik, dünyadan çox sərvətimiz ola bilməz. Sən Azərbaycanda deyək ki, zənginləşdin də, sən Montenegro dağlarını ala bilməzsən axı. Eləcə də göstərir ki, o hərislik insanda hansı ortaqlaşmaq düşüncəsini yaradır ki, özünü dünya ilə ortaq hesab eləməyə başlayır. Və hərisliyin nəyə gətirib çıxartdığını. Tərəzinin o biri gözünə dünyanı qoyur. Bəli, dünyanı qoyur da, hesab eləyir ki, onun da var, mənim də var. Mənim o dünyada nəyə Dünyanı da şəxsiyyətləşdirir. Bəli. Və bu hərislik min illərdir bu var, amma psixologiya bu gün onu həm çarələrini göstərir, həm də onu belə deyim, psixologiyanın indiki belə deyim üstünlüyü ondan ibarətdir ki, müalicələr tapmaq imkanları var. Yəni ədəbiyyat min illərdir o problemləri göstərirdi, amma həm də insanlara azadlıq verirdi ki, eləmə və başına da gəlməsin. Amma insan eləyir axı. Eləmə deməklə deyil. Amma bugün psixologiyanın olduğu əsrdə insan eləmir ki onu. Və yaxud eləyənləri psixologiya müalicə eləyib sağaldıb həyata qaytara bilir. Sualımın başqa bir yaxşı sualdır bu çox. Bayaq Fərid bəy Min bir gecədən danışanda ağlıma maraqlı bir sual gəlmişdi. İstəyirdim ona psixoloji cəhətdən sizdən cavab axtarıb. Başqalarının bədbəxtliyini görmək bizi sakitləşdirir. Belə bir müalicəvi belə deyək, əhəmiyyəti var başqalarının bədbəxtliyini görməyin. Fransız yazısı var. Gustave Flaubert'in Madame Bovary əsəri nəticəsində, elə obraz nəticəsində sindrom var. Madame Bovary sindromu. Bu davamlı narazı tipdir və başqalarının həyatını yaşamaq istəyir. Müasir dövrümüzdə də bu Instagram sindromudur. Məsələn, insanlar bu sindroma, bu təbii ki, xəstələrin beynəlxalq təsnifatında bu verilməyibdir. Bu sadəcə olaraq psixologiyanın ədəbiyyat hissəsidir ki, bu bizə məsələn istənilən terapevtik addımlarda bizə məsələn ta ki Martini Eden effekti var, Werther effekti var və s. Bunlara da danışarıq vaxtda da. Burada indiki insanlar düşünür ki, kimlərinsə xoşbəxtliyi onu bədbəxt eləyir. Məsələn, bu istər vəzifədə olsun, istər sosial statusda olsun. Məsələn, kiminsə varlığının onun yox etdiyini düşünür.
Məsələn, deyək ki, kimsə hər hansı bir uğur qazanıbsa, o fikirləşir ki, onun uğur qazanmağı artıq bunun uğursuzluğudur. Sanki o uğur qazanmasa, bu uğurlu olacaqdır. Və yaxud da kiminsə var olmağı bunu öldürür. Ya bunun sənin varlığın belə artıq cinayət törətmiş kimi olur. Düşüncənin görün nə qədər sərhəd var. Bəli, bəli. Dünyada öz canı sağ olmayan kəs heç kəsin canını sağlam istəməz. Yəni burada bir məsələ var. İndi biraz da söhbətimizə həm də bu ədəbi psixoloji baxaq. Məsələn, Dostoyevski məsələsində adi bir şey deyim ki, yazıçılar ümumiyyətlə psixologiya və psixiatriya, deyək ki, psixi sağlamlıq sahələri institutlaşmayana qədər psixoloq rolu oynayırdı. Yəni onu biz indi oxuyub görürük ki, ədəbiyyatda nə qədər böyük müşahidə var imiş. Yəni bir yazıçı bunu təsvir edir, onun davranışlarını, fikirlərini ifadə edə bilir, amma izah edə bilmir. Deyir ki, bu adam belədir. Psixologiya gəlir deyir ki, bu adam belədirsə, ya bunu bir elmi çərçivəyə salaq, bununla məşğul olaq. Məsələn, bu günlərin psixologiyanın bu qədər inkişaf etmə səbəbi cəmiyyətin mədəniləşmə prosesinə dəstək vermək niyyətidir. Yəni artıq psixologiya təkcə dəlillərlə deyil, həm də dəlillərlə məşğul olmağa başladı. Yəni mən həmişə deyirəm, bəzən o içəridəkilər ağıllıdır, çöldəkilərə müqayisədə. Yəni artıq hər kəsi davranışlarına görə qanun qarşısında cavab verə bilməz. Yəni biz hamını həbs eləyə bilmərik. Artıq psixologiya dövrəyə keçir ki, sən artıq davranışlarını və düşüncələrini korreksiya etməlisən. Çünki sən özünün və başqalarının həyatına mane olursan. Buna görə psixologiya addım atır. Və yaxud da bu Tolstoyun, siz danışdınız Tolstoy ilə bağlı, onun xatirələrini, fikirlərini. Mən bilirsiniz, bu bayaq dediyim o Martin Eden effekti xatırlatdı. Orada bir də maraqlı bir şey var ki, məsələn, ekzistensial depressiya var da, yəni heç mənbəsini bilmir. Sadəcə bir depressiya yaşayır, bunun harda duracağını bilmir, harda duranda xoşbəxt olduğunu bilmir. Yəni bir özünü dərk prosesində problem var. Digər məsələ odur ki, məsələn, bu gün hamımızın yaşadığı özündən itkin düşmüş adam. Özündən itkin. Özünü mən biraz burada söz oyunu da edə bilərəm. Özünü dərk edib, özünü tərk edir. Yəni bu belə bir situasiyadadır və bu gün də var, bu bizim ətrafımızda var. Bəzən görsən ki, həqiqətən sənin sosial statusunla nə maddi, nə də mənəvi durumun uyğunlaşmır. Məsələn, sən çox deyək ki, indiki müasir dövrdə məşhur ola bilərsən və insanlarda nə fikir yaranır? Məşhurdursa deməli maddi durumu yaxşıdır. Hansı ki sən özün bilirsən ki, bu gün durduğun zirvəyə daxilindəki o zirvə eyni deyil. Sadəcə olaraq deyək ki, bir fikir ata bilərik burada. Bunu bir dəqiqalıq kəsib paylaşa bilərlər. Bir gün içində fenomen ola bilərəm, amma mən nə qədər bu fenomeniyə hazıram? Sən çünki cəmiyyətlə artıq birbaşa münasibətə keçəcəksən. Sən Azərbaycan cəmiyyətinə fenomen olub ictimai nəqliyyatdan istifadə edəcəksənsə, burada çox böyük depressiya yaşayacaqsan. Yəni biz nə olursa olsun deyək ki, bu Madame Bovary nədir onun adı? Sindromundan hamımız bu və ya başqa formada ətrafımızda əziyyət çəkənləri görürük hamımız. Yəni görürsən ki, insanlar Instagramdakı həyatı istəyir. Elə bir həyatda yoxdur. Elə bir həyatda yoxdur. Yəni filmdəki kimi, məsələn tutaq ki, bu günlərim ədəbiyyatın deyək ki, psixologiyada yaratdığı müsbət və mənfi şeylər var. Müsbət yəni biz bir həyat illüziyası yaratmışıq. Məsələn deyək ki, siz bir obraz işləyirsiniz. Məsələn, elə burada stolumuzun, masamızda durub Freud. Freud həm də yaxşı ədəbiyyatçıdır. Deyək ki, Freudun bu günlərim deyək ki, hansısa bir psixoanalitik pasiyentinlə olan müzakirəsini və mübahisəsini bu gün bir rasional bir pasiyentə biz ifadə etsək, o bizim növbəti seansımıza gəlməyəcək. Çünki burada IQ məsələsi var. Və yaxud da bu günlərim həqiqətən yazdıqlarımızı cəmiyyət başa düşür. Həqiqətən məsələn interpretasiyası yoxdur bunun. Məsələn psixologiya interpretasiya çox önəmlidir. Məsələn deyək ki, Freudun yuxu yozmaları hamı bunu falçılıq kimi başa düşür. Deyirsən, əzizim, o yuxu yozmanın psixodiaqnostik testdən heç bir fərqi yoxdur. Sənin yuxunu biz interpretasiya eləməliyik ki, sən onu orada necə görürdün?
və yaxud da orada hər hansı bir simvol görmüsənsə, bu simvol haqqında sadəcə o sənin fikirlərini alacağam. Daha sonra o simvolu nəyə assosiasiya qurduğunu öyrənəcəm. Buna deyirlər çox sadə dildə interpretasiya. Yəni biz bunu etmədən psixoportreti müəyyən edə bilmərik. Amma məsələn, psixologiya ədəbiyyatdan sonrakı mərhələ olduğu üçün məsələn Raskolnikov sindromunu görə bilir. Nədir? Adam içində o yaxşı ilə pisin arasında qalıbdı. Dərinliyində bir ədalət var. O zirvəsində cinayət var. Qalıb ortada. Yəni məsələn tutaq ki, biz bu istənilən bir obrazı sindrom kimi, nə bilim, effekt kimi görə bilərik. Amma ki bu həqiqətənmi mənim qarşımdakı obrazın portretini göstərəcək. Məsələn tutaq ki, Nizami Gəncəvi, deyək ki, adam İskəndərnaməsindədir də, desin Bərdədə qapılarda artıq kilidlər yoxdur. Utopiya şeyini qoyubdu, Bərdə şəhərini göstərir ki, ya bu deməksə oxuyursan, görürsən ki, adam yəni neçə əsr bundan əvvəl utopiyanı göstərir ki, insanların bir-birinə inamını ifadə etməkdir də. Yəni qapının açıq qalması deməkdir ki, mən sənə güvənirəm. Artıq ədəbiyyat burada deyir ki, bunu özün bilərsən. İstəyirsən girib oğurluq edə də bilərsən, etməyə də bilərsən. Sizin dediyiniz məsələn, psixologiya deyir ki, yox, etməyəcəksən. Mən sənə icazə vermirəm. Mən sənə icazə vermirəm ki, sənin azadlığın gedib başqasının azadlığının sərhədində də dura bilməz. Çünki sən başqasının həyatına mane ola bilmərsən. Mən burada bir müdaxilə eləmək istəyirəm. Mən bu kitabı təsadüfən gətirmədim və Freudun adını çəkdim. Bu Louis Bregerin Görüntünün ortasındakı qaranlıq kitabı. Mən bu kitabı oxuyanda burada maraqlı bir məsələni müşahidə eləmişdim. Demək 1906-cı ildə psixiatrlar, ilk o psixoanalizin yaradıcıları və psixoloqlar, hansı ki biz onlara ilk psixoloqlar deyirik, yəni onların banilər də. Bunlar bir yığışıb görüşürmüşlər. Çərşənbə şeyi deyilən günü bir görüş günləri olub, çərşənbə məclisləri olub və çoxlu siqaret çəkib bu adamlar insanların o qaranlıq dünyaları ilə məşğul olurmuşlar. Mən oxuyanda baxdım, gördüm o kitabda bir yerdə bir maraqlı bir qeyd var ki, təxminən bu çərşənbə məclisinə yığılan psixiatrlar və psixoloqları 20-yə yaxın orada adamın adı çəkilir. Bunların hamısı yəhudidir. Yəhudi kökən olaraq, mənşə olaraq yəhudi mənşəli insanlardır. Və məndə qəribə bir fikir yarandı ki, bəlkə elə bu psixologiya dediyimiz, psixoanaliz dediyimiz şey növbəti yəhudi dinidir. Yəni buna yanaşma. Bu yanaşmanı çox sevdim və indi də bu yanaşmaya olan fikirlər var. Ki yəhudilərin ona ehtiyacı var idi də. Təbii ki, bayaq yeni bir dinə Fərid bəyin dediyi kimi, məsələn, psixologiya bir elm kimi inkişaf etməmişdən öncə fəlsəfənin övladı idi və burada da fəlsəfənin içində din də var idi və din daha çox burada mövqe sərgiləyirdi. Məsələn, tutaq ki, bu günlərin bizim psixoterapevtik seans dediyimiz şey nə idi? Məsələn, kilsələrdə gedib papa ilə dialoqlar, nə bilim, kahinlə danışıqlar və yaxud da hansısa bir ritualların aparılması və s. Yəni bunlar məqsəd nə idi? İnsan nə olursa olsun sakit və sabit olsun. Yəhudilərin növbəti dini olaraq ifadə eləmək, bu biraz bilirsiniz, ədəbiyyat olaraq çox gözəl ifadədir. Yəni bunu hər hansısa bir epizodik olaraq ifadə eləmək olar, amma psixologiyada bunu etsən gərək bu günə qədər olan tədqiqatları gərək aparatasan zibil qabına. Çünki məsələn ədəbiyyat hər hansı bir obrazı yaradırsa, o obrazı məsələn bir fərdin təxəyyülü ilə ifadə eləyə bilir. Amma ki psixologiya bir obrazı ifadə etdiyi zaman mütləq onun istinad etməli olduğu elmi təhqiqat var. Məsələn, deyək ki, sərbəst vəzində bir şeir yazırsınız. Kimsə deyə bilər ki, belə olmur, şeirin amma X bir vəzində yaz. Sən deyirsən ki, qardaş, mən belə ifadə edirəm də fikrimi. Məsələn, psixologiyada belə bir şey yoxdur. Sənin öz fikrin yoxdur. Hətta Freud belə psixoanalitikanı
ortalığa atanda ona görə o birinci çox ciddi qınaqla rastlaşdı ki, sən özündən yeni bir şey kəşf eləmisən, qoymusan ortaya. Yəni icazə ver işimizi görək. Sadəcə Freud deyirdi ki, mən bu günlərin başa düşürəm ki, artıq düşüncə özü bir resept. Yəni bu günlərim əgər hər hansısa bir plasebo effekti ilə insanda fikri dəyişə biliriksə, deməli hər hansısa bir cümlə hansısa bir ağrı kəsicini əvəz edə bilər. Bu çox çətindir. Təbii ki, fərdə görə dəyişir, amma psixoterapevtik üsullarda və texnikalarda bayaq dediyiniz kimi bunu bir vasitə kimi istifadə eləmək olur. Burada təbii ki, bütün psixologiya tələbələrinə, bütün müəllimləri hər zaman dediyi bir şey var. Çoxlu ədəbiyyat oxu. Çünki sənin söz bazan, sənin öz fikrini ifadə etmə, bəzən bir ədəbiyyatçı kimi danışmalısan. Bəzən məsələn məndə pasient olub, məsələn onun mənə münasibətini hansısa bir yazıçının əsərlərini oxumağım onda yəni təsir yaradıb ki, bu mənim sevimli yazıçımın əsərləridir. Falan obrazı xatırladı. Hə, məsələn və yaxud da deyir ki, falan əsərdə oxudum, orada belə bir məqam var idi. Mən də deyirəm ki, məsələn, sən onun o digər əsərində oxu. Orada da bu məqamları görəcəksən. Doktor deyir ki, bütün hallarda o gizli şəxsiyyəti araşdırır da psixologiya və onu belə deyək, qanunlara ehtiyacı olmayan bir cəmiyyət fərdinə, üzvünə çevirmək istəyir. Əslində ədəbiyyat, sənət min illərdir ki, bu işlə məşğuldur və ədəbiyyatın, sənətin hədəfi heç vaxt insanın zahiri bədəni olmayıb da, görünüşü olmayıb. Biz bunu bir zireh kimi baxaq. Bunun içindəkini axtarıb sənət, ədəbiyyat. Və bu gizli şəxsiyyət ki, anlayışı ki var, sənət, ədəbiyyat həmişə bunun axtarışı ilə, bunun kamilləşməsi ilə məşğul olub. Amma müasir cəmiyyətə gələndə artıq insanlar ədəbiyyata öz gizli o şəxsiyyətlərin kamilləşdirməkdən ötürü, onu idarə olunan hala salmaqdan ötürü filosoflara, yazıçılara, şairlərə yox, psixoloqlara üst tuturlar. Və özdə hansı psixoloqlara? O psixoloqlara ki, onlar məsələn, onların heç birisini Rövşən Nəcəfov məsələn psixoloq adlandırmazdı. Bu ədəbiyyatda da var da, bəy. Ədəbiyyatda da belə insanlar var. Yəni təkcə psixologiya sahəsində deyil. Məsələn, mən deyək ki, hər hansı bir yazı göstərərəm, deyərəm ki, məsələn, bunu dünyada çox Mən Fərid bəy niyə görə bu sualı verirəm? Ona görə bu sualı verirəm ki, sənətin, ədəbiyyatın gücü tükənib o gizli şəxsiyyəti kamilləşdirməsindən ötürü. Ona görə mi insanlar sənətə, fəlsəfiyə deyil, hər hansı bir sosial şəbəkədə özün psixoloq elan eləmiş, ona üst tuturlar. Məsələn, tutaq ki, Russellə üst tutmurlar. O nə ilə bağlıdır? Bu tibb həddən artıq biznesləşdi, biznes strukturuna çevrildi. Və tibbin var elə sahələri ki, ora insan məcburdur üst tutmağa. Əgər ürəyi ağrıyırsa, gedəcək həkimə. Amma ağrımadan həkimə getməyin ən kütləvi yolu psixologiyadır. Yəni ağrımadan üst tutacaqsan ora. Və bunu kütləviləşdirdilər. Kütləviləşdirdilər və insanları öz aləmlərində yalançı ağıl ətrafına toplamaqdır əslində. İndiki bu yalançı psixologiyanın, yalançı psixoloqların vasitəçiliyi. Və burada da əlbəttə ki, Peyğəmbərin dövründə nə qədər yaxın dövrdə nə qədər adamlar vardı ki, özünü peyğəmbər elan eləmişdi. Hətta qadın peyğəmbərlər də var idi. Yahudilərdə Amma onlardan biri inandıra bildi insanları, biri öz ətrafına toplaya bildi. Eləcə də bütün sahələrdə, məsələn deyir ki, nəyə görə Freudi və yaxud Jungun ideyalarının daşıyıcıları olan müasir psixoloqlara yox, Şeyx Nəsrullahların təlqinlərinə arxalanan insanların üst tutduğu psixoloqlar çoxalır. Çünki yüngül düşüncədir,
elə bir pop psixoloqlar da olar. Cəmiyyət o pop psixoloqların arxasıca gedir. Və məsələn, Nabokovun o Biraz da Rusiyada hobbiyə oxşayır artıq bu. bəli, bəli. Hətta insanlar ikinci, üçüncü peşə kimi seçirlər bunu çox zaman o dərəcədə. Və bir qədər də bizim cəmiyyətdə, bizim kimi ölkələrdə daha çox psixologiyanı ər-arvad münasibəti kimi tirajlayırlar. Məişət Sanki səviyyəsində. insanın həyatının başqa münasibətləri yox. Məsələn, məsələn Azərbaycanda bu gün psixologiyanın neçə faizi cəmiyyətdə insanın özünə yer tapması ilə bağlıdır. Heç inanmıram ki, 1% ola. Neçə faizi həqiqi şəxsiyyət yetişdirməklə bağlıdır. Heç inanmıram ki, 1% ola. Bəs uğurlu insanlar hamısı fikir qadının dilini tap, kişinin dilini tap təxminən buna köklənib. O Nabokovun Rus ədəbiyyatı ilə bağlı mühazirələrində bir yer var. Deyir ki, bu Anna Karenina at arabası ilə gəlir, dəhşətdə də hirslənib. Davaşır öz həyat yoldaşı ilə. Deyir, birdən ağlının ucundan keçir ki, mən öz-özümə danışıram bayaqdan dayanmadan. Amma bu yol gedə-gedə at arabası ilə bu dükanların adını niyə oxuyuram? Şuuraltı olaraq onu oxuyur. Nabokov deyir ki, əslində ilk şuuraltını Tolstoy yazıb. Freyd isə Tolstoy kəşf eləyib. Kəşf eləyib ki, aha, deməli belə bir şey var imiş. Və yaxud başqa bir dərinliklə bağlı. Bu biz əslində insanın bu psixologiyası ilə bağlı belə bir düşüncə formalaşıb ki, insan ona görə rahatlıq yoxdur ki, bu dünyada. Əbədi oyaqlıq içərisindəyik. Əbədi oyaqlıq nədir? Bunu deyəcəyim mətləbə dəxli var deyə söhbət o istiqamətə çəkirəm. Bunun biz yatırıq. Yatırıq, yuxumuzda artıq oyaqlıq başlayır. Yuxumuzda artıq biz oyanmış kimi olduqda fərqli bir oyaqlıq başlayır. Yuxudan ayılırıq, yenə oyaqlıq başlayır. Amma yuxumuz artıq belə deyim, röyaya dalmış olur. Və bu əvəzsiz bir proses insan ölənə qədər davam edir. Və insan bu qədər oyaqlığın içərisində heç vaxtı psixoloji olaraq tam rahatlıq tapa bilmir. Və ona görə bütün insanların əslində psixoloji problemləri var. Yəni psixoloji cəhətdən sağlam insan tapmaq dünyada qeyri-mümkündür. Qeyri-mümkündür. Sadəcə cəmiyyət, bizim kimi cəmiyyətlərdə aldanış ideallarını formalaşdırmağa çalışırlar ki, bu tiplə adam ol. Və o aldanış idealları indi dünyada daha çoxdur. Ki, məsələn, deyək ki, bədəncə özünü formalaşdıran adamlar ideal sayılır. Nə bilim, həddən artıq zənginləşmiş insanlar uğur simvolları sayılır və s. və ilaxır. Yəni, hər kəsin qarşısında bir uğur simvolu formalaşdıraraq əsas məqsəd odur ki, insanın özünü tapmasını ləngitsinlər, gecikdirsinlər. Və nə qədər çox insan özünü tapmırsa, o qədər də psixoloqlar əbədi çörək qazanırlar. Azmış insanlardan. Çünki Şeyx Nəsrullah təsəvvür eləyin ki, indi niyə görə Şeyx Nəsrullah olmur? Artıq hər kəs bilir ki, itirdiyi insanlar əbədi vidalaşıb. Amma həddən artıq dini xurafat olanda beynin bir tərəfində var ki, dirilə bilərlər. Əgər beynin bir tərəfində dirilə bilərlər varsa, mütləq Tanrı sənin qarşına Şeyx Nəsrullah çıxardıb səni aldadacaq. Tanrı mı səni aldadacaq? Yox. Yəni, vəziyyət səni. Yəni, Tanrı da onu çıxardacaq ki, əslində sən onun özünü öhdəsindən gələsən, ifadə eləyəsən ki, oradan hansı üzü ağlıqla çıxacaqsan və yaxud üzü qaralıqla çıxacaqsan.
yenə Mimir qayıdıram. Mimir Gecədə belə bir şey var ki, Şəhrizad bu nağılları şah bunu əsir eləməsəydi kimə danışacaqdı? Kimdə o qədər nağıla qulaq asan? Heç uşaqlarında o qədər səbri yoxdur axı. Sadəcə o qədər nağılı bilirdi deyə taleh onu əsir eləyir ki, buyur bilirsən danış. Yəni bizim bildiyimizə hər nə biliriksə həyatda, Tanrı onu mütləq şəkildə özünün ifadəsini və yaxud talih mütləq şəkildə özünün ifadəsini yaradır. Bu maraqlı bir şey yadıma düşdü danışanda. Biz filosof Səlahaddin müəllim, Səlahaddin Xəlilovla söhbət eləyəndə mən psixoloqların, psixiatriyadan və psixologiyadan danışırdıq. Mövzumuz bu idi. O dedi ki, psixoloqlar və psixiatrlar xəstə adamlarla işləyirlər. Amma bunu ümumiləşdirib insanlığa şamil eləyirlər. Axı dünyadakı insanların hamısı xəstə deyil. Yəni psixologiyanın və yaxud psixiatriyanın gəldiyi qənaətlər ümumi insanlığa aid eləmək nə dərəcədə doğrudur? Ona görə psixi sağlamlıq sahələri bir neçə hissəyə bölündü. Məsələn, psixoloji narahatlıq psixoloq yanına gedir. Psixi pozuntu gedir klinik psixoloq yanına. Psixi xəstəlik gedir psixiatr yanına. Sinir xəstəsi gedir nevroloq yanına. Məsələn, Azərbaycanda da bu xətti sərhədləri çəkə bilənlər çox azdır həmkarlarım olaraq. Və bu ciddi faktordur ki, məsələn mən klinik psixoloqam, mənim işlədiyim daha çox psixiatrik və nevroloji xəstələrdir, remissiyalı olanlardan danışıram. Məsələn bir psixoloq olaraq sən konsultasiya edə bilərsən çox rahat şəkildə. Məsələn bir insan da gəlir deyir ki, mən deyir ki, paranoid şəxsiyyət tipidir, heç pozuntu deyil. Məsələn dünənə qədər şəxsləri deyək ki, daxili, xarici davranışlarına görə ayırd edirdilər. İndi məsələn şəxsiyyət tipləri var, ABC klaster qrupları var. Var şəxsiyyət tipinin şəxsiyyət pozuntusuna çevrilməsi. Yəni sənin psixoloji kimliyin sənin özündən üstə çıxırsa, bu pozuntudur artıq. Yəni məsələn tutaq ki, stressin xroniki hal alması. Bir var məsələn depressiv hal, bir var məsələn depressiya. Bu fərqli anlayışlardır. Bu günlərin hər kəsin psixoloqa ehtiyacı var. Anlayışın altında yatan nədir? Hər kəs müxtəlif trendlərin arxasına düşüb və reallığını itirib. Yəni bu günlərin deyək ki, hətta düşünən insanlar belə öz reallığını itiriblər. Məsələn, Don Kixot sindromu yaşayır amma. Məsələn, onun reallığa uyğunlaşmayan fikirləri var. O elə bilir ki, ona paranoiddir də. Məsələn, paranoid şəxsiyyət tipi var. Məsələn, deyir ki, çox sadə şeydə ki, məsələn, hər şeydə şübhə edir. Bu siz iş həyatına, şəxsi həyatına və sosial həyatına bu maneə törətmirsə, heç vaxt psixoloq orada dövrəyə girməyəcək. Necə ki, tibbi məsələdə insanlar öləndə həkimə gedir, psixologiyada da belədir. Psixoz vəziyyətdə gəlirlər ki, artıq yaşaya bilmirəm, artıq dözə bilmirəm, bu halda gəlir. Məsələn, başlanğıcda heç vaxt gəlməyəcək. Yəni burada əsas məsələ odur ki, biz sərhədləri çəkəndə görürük ki, insanın bəzən həqiqətən də məsələn mənim bir pasiyentim var. O bir dəfə dedi ki, gör nə qəribə bir dövrə gəlmişik ki, dərdimizi danışmaq üçün pul xərcləyirik. Həqiqətən də bunun ancaq istəyi budur ki, mən bir saat heç bir texnika istifadə etmirəm. Təbii ki, yəni sorğulayıcı suallarım olur. Amma belə adamın yəni hər hansı bir psixi pozuntusu yoxdur. Amma bu buna görə ödəniş edir. Buna ehtiyacı var. Ki məni kimsə obyektiv olaraq dinləsin. Və yaxud da bir iş adamıdır. Deyir, onsuz da sənin bu bir saatlıq zamanımın mən ödənişini etmişəm. Sən onsuz da mənim qazanacağım məbləğlərin sənə heç bir aidiyyəti yoxdur. Və sən burada mütləq ki, obyektiv olacaqsan. Onsuz da bizim məsələn mən bunu fərd olaraq ifadə edirəm ki, bu bir peşəkarlıqdır ki, məsələn mənim orada heç bir nə seans vaxtı, nə cinsiyyətim var, nə milliyyətim var, nə dinim var, nə irqim var. Çünki qarşı tərəf məsələn deyir ki, bir xanımdır, mən 100 qadınla, 100 kişi ilə yatdığımı ifadə etsəm, buna necə baxarsınız? Deyirəm, əxlaqi tərəfdən heç bir baxışım yoxdur. Mən sizə ən yaxşı halda seks asılısı kimi baxa bilərəm. Xəstə kimi.
bəli, bu bir obsessiyadır bu. Asıllı. Asılılıqdır bu. Və ya sənin hər hansısa bir maddə asıllarından heç bir fərqi yoxdur. Qumarbazlıq kimi bir Ha, şey. yəni bu bir iqramanlıqdır bu. Ha, onda belə baxır ki, yəni görür ki, burada əsas odur ki, qınaq və qərəz yoxdur. Yəni bu anlamalıdır ki, qarşı tərəf ki, sənin burada psixologiya əxlaq ölçmür. Məsələn, psixologiyanın sən mənim fikrimcə deyə bir metod yoxdur. Amma ədəbiyyatda sənin fərdi qaydada bir dünyan var. Psixologiyada ümumidir dünya. Yəni bax çox maraqlı, yaxşı bir şey dediniz ki, həqiqətən də bir insan məsələn dişi ağrımasa niyə stomatoloq yanına getsin ki? Ağrı var ki, gəlir. Burada maraqlı bir şey çıxır. Və ya o ağrı təbliğ olunur ki, aha, deyəsən bu məndə də var. Məsələn, hər hansısa bir filmə baxır, Fərid bəy çox maraqlı bir məqama toxundu. Biz də bunu həmkarlarla çox müzakirə ki, bu gün adamlar var ki, 2-ci, 3-cü peşəsi kimi psixologiya ilə məşğul olub, gedir təhsil alır. Hətta bir yazıçımız da yazıb özünə yazıcı. Yəni belə çıxır ki, filosof, onda psixoloq. ağrını təbliğ eləyib insanları ağrıtmaq olar da. Təbii ki, beyin kordur onsuz da. Beyin çölü görmür ki. Yəni beyin üçün nə fərqi var ki, siqnalı nə ötürdü? Məsələn, avtoqəzanı sən keçirtdin və ya o avtoqəza xəbərini sən oxudun. Bunun beyin üçün nə önəmi var ki? Dopamini çöldən nə qaldırır? Onun heç bir fərqi yoxdur. Serotonin balansını pozmağa çalışır. Məsələn, insan ağrıyanda niyə ölümü düşünür? Çünki ölüm prosesi psixologiyada bilirsiniz necədir? Bizə deyirlər, can verir, can ağrıyır. Onu ümumiyyətlə dərk etmir. Necə doğulanda biz onu xatırlamırıq ki, ana bətnimizdən biz necə çıxmışıq? Öləndə də elədir. O period. Bəs bu beyinşünaslar deyirlər axı, hətta insan ürəyi dayanandan sonra belə bir müddət beyin hər şeyi algılayır. Amma fərqində olmursan onun. Məsələ budur ki, sonrası onun o zamanın gələcəyi olmadığı üçün sən ora qayıdışın yoxdur deyə sən onun fərqində ola bilmirsən. Fərqində olmaq üçün onun keçmişə keçməyi lazımdır. O olur və bitir. Məsələn, yuxunun niyə fərqindəyik? Yuxu olur, oyanırıq, xatırlayırıqsa bunu çox rahat interpretasiya edirik. Bunun həyatımızdakı mənasını, hansı mənanı ifadə etdiyini düşünməyə başlayırıq. Amma ölüm periodu deyək, o perioddan sonra bir period olmadığı üçün o periodun artıq heç bir əhəmiyyəti yoxdur. Yəni fərqində olub nə edəcəksən ki? Mən də burada ağlıma maraqlı bir sual gəldi. Fərid bəy, ədəbiyyata müraciət eləyək. Məsələn, Məcnun indi bizim dövrümüzdə yaşasaydı, yəqin ki, onu atası bir psixiatrın yanına aparardı da, hansısa bir mistik belə deyək, qəbula götürməzdi və yaxud bir psixoloqa göstərərdi. Və ədəbiyyat Məcnun adlı bir obrazdan məhrum olardı. Leyli və Məcnun adlı bir əsərdən məhrum olardı. Yəni bütün aşiqləri psixiatrların, psixoloqların yanına götürüb müalicə eləyəndə ədəbiyyat burada bir xeyli şey itirir, material itirir. Sənə elə gəlmirmi ki, müasir dövrümüzün ədəbiyyatının obrazların psixoloqlar sağaldır deyə artıq ədəbiyyat maraqsızlaşıb bir növ, sənət maraqsızlaşıb. Çünki Məcnun olmağa Rövşən Nəcəfov qoymur. Amma olan olur təbii ki. O zamandan yəni Məcnun əslində öz dövründə də sağalan Məcnunlar var idi. Məsələn, deyək ki, orada Nofər obrazı var. O əslində psixoloqdur. Gəlir Məcnunla danışır. Sadəcə sağaldanmır. Bugün də psixoloqlar var da danışır, bizə təsir edə bilmir, eləsi var. Çünki öz qənaətimizdə qalırıq. O dövrdə də yəni ağıllı adamlar, kamil adamlar var idi, təsir etmə imkanı olan adamlar. Sadəcə elə insanlar var ki, onlar insanlıqdan çıxıb anlayışa çevriliblər. Məsələn, məzunluq özü bir anlayışdır. Artıq ona biz tam mənada adam kimi baxmaq olmur. Əlbəttə. Bugünün də öz
Elə sağalmaz. öz dövründə də anlayış kimi qəbul olunurdu. Bir aşiqlik məktəbinin Məna təmsil məna yükləndi təmsil ona. ona bir məna Hə, yüklənmişdi də. bəli, bəli. Aşiqlik məktəbinin simvolu idi, modeli idi. Bəli. Yəni İndi araşdırma aparıblar süni intellektlə insanların rəftarı barədə. Məlum olub ki, gün ərzində süni intellektdən 50-70 dəfə istifadə edən adamlardan biri də ona minnətdarlıq eləmir. Təxminən 80% insan. Məsələn, yazır, bir kəlmə ona sağ ol yazmır. Onu canlı kimi hiss eləmirik biz. Amma canlıya gördüyümüz işi ona gördürürük biz. Biz birinə desən ki, əgər onda get biz oradan bütün filan sənədi əşyalara minnətdar yox, olmalıyıq. yox. Birinə əgər desək ki, get o informasiyanı oradan bizə tap gətir, oradan gedib o kağız cüzü toparlayıb Əmr edə gətirsə, bildiyimiz əmr elə bilmirik. Ona bir sağ ol deməliyik. Və biz süni intellektlə canlı kimi rəftar eləyə bilmirik. Niyə görə? Çünki beynimizdəki quldar oyanıb. Beynimizdəki quldar oyanıb və mən bir xırda yazı da yazmışdım süni intellektlə rəftarla bağlı ki, əslində biz quldarlıq dövrünə qayıtdıq yenidən. İnsan yenidən qayıtdı quldarlıq dövrünə. Məsələn, bahalı şirkətlər var ki, süni intellektin elə bir variantını alıb ki, 1 milyon dollaradır və o bizim yalnız nə bilim filan adres hardadır soruşduğumuz süni intellektin gördüyü işləri görmür. Tamam üst səviyyədə işlər görür. Və necə ki quldarlıq dövründə sənin imkanların nə qədər çox idisə, daha bazburutdu, ağlı, daha güclü qulları ala bilirdin. İndi də süni intellekt dövründə elə olacaq və biz əslində yenidən süni intellekt bizim modern qullardır. Və indi bunun nəyə görə psixologiya ilə bağlılığı ilə bağlı deyim? Deyirlər ki, insanın əslində o içində o minnətdarlıq duyğusu olmayan insanlar süni intellekt vasitəsilə çox özlərini biruzə verdilər ki, onlar üçün nə etsən də onların yoxdur. Adam olanda, canlı olanda onu əslində istəmədən deyir ona sağ olun. O gətirəndə nə isə etika xətrinə deyir. O onun mahiyyət içərisində yoxdur sağ ol və bunun təhlükəli bir tərəfində yumordan izah eləyirlər ki, axı bu süni intellektin zəkası var və bu gələcəkdə özünü ifadə eləyəcək. Bu gün bizim istədiklərimizi ifadə eləyir, amma bu fabrikdə, zavodda, gələcəkdə həyatın özündə artıq həm də özünü ifadə eləmiş olacaq. Özü bir quldara çevrilir. Bəli, bəli. Özünü ifadə eləyəndə və bugünkü rəftarın haqqı hesabını soruşacaq ondan. İnsanlardan. Maraqlı müşahidədir. Mən hər ikinizə son suallarımı ünvanlayacağam. Olar bunu şərh edim bir. Əlbəttə. Əlbəttə çox qəşəng yerə gəldiniz. Birinci məsəl sağalmaq istəyənin niyyəti yoxdursa, o sağaltmaq olmur. Hətta müxtəlif mən asıllarla da işləmişəm. Məsələn, çox uzun illər niyyəti olmayan insanı mən həmişə deyirəm ki, bu psixologiyanın anestezisidir. Yəni sənin niyyətin olur və deyirsən ki, bunu edin mənə kömək eləyin. Bu yoxdursa, fərqində deyilsə öz ağrısının, onu norma kimi qəbul edəcək. Sən nə etsən də deyək ki, bu insan necə ki geyimimiz artıq bizə bir norma kimi oturuşubdur, elə deyilmi? Yəni biz təbiətən onsuz da belə deyilik. Biz sadəcə ona görə belə geyinirik ki, birimizin həyatına mane olmayaq. Yəni psixologiyanın əsas nöqtəsi burdadır. Burada bir məqam var, süni intellektlə bağlı. Məncə insan süni intellekti yaratdığı üçün bir yaradana çevrilir və yaradan da mütləq yaratdığını öldürür. İnsan mütləq süni intellekti öldürəcək. Necə ki, Tanrı yaradan obrazında insanı öldürür. Yəni bütün bu kəşflər onsuz da bizim beyin alqoritmimiz necə işləyirsə elə işləyir. Bu günlərim çox yaxşı bir müşahidədir ki, həqiqətən də insanların mahiyyəti odur ki, cəmiyyətin qaydaları ilə özünü ifadə edir. Instagram təşəkkürləridir bu. Həmin sindromdur. Ki biz təşəkkürü sadəcə bilirik ki, etməsək növbəti dəfə o dəstəyi ala bilməyəcəyik.
Biz salam verməsək, salam ala bilməyəcəyik və yaxud da sabahların bizim ona işimiz düşəcək. Bu gün sadəcə olaraq süni intellektlə münasibətdə insan yaradan olduğu üçün süni intellektə istədiyi əmri verə bilir. Ondan hətta ona prompt engineeringdə kitabını qoyur ki, belə eləyəcəksən. Mənim qaydalarıma Amma bizim inancımıza görə Tanrı bizə onun əmrlərin, onun hökmlərin sidq ürəklə yerinə yetiriləndə bizə öz təşəkkürünü bildirir bu və digər formada. Amma insan Tanrının elədiyini eləmir. Fəridin dediyi o idi. Çünki düşüncə rasionallığa gəlib çatacaq. Çünki insan bilir ki, o təşəkkür heç nəyi dəyişmir. İnsan bütün hallarda həqiqət dediyimiz o şey, bilirsiniz, biz ona onsuz da toxunanda bizimdir də. Məsələn, başqasının həqiqəti ilə yaşamaq çox rahatdır. Məsələn, Flaubert də bunu yazırdı da ki, insan başqasının həyatını yaşamaq istəyir, başqasının paylaşdıqlarını görmək istəyir. Çünki o komfortda axı. Özün həqiqəti özün tapanda, öz həqiqəti tapanda, onun suallarına da özün cavab verməli olacaqsan. Yoxsa nə var ki, məsələn, nədir, Kafkavari vəziyyət var məsələn. Hətta ki, oxudun sən qəsrlə, nə bilim, məhkəmə əsərini. Oradakı insanın bürokratik əngəllər qarşısında acizlik, davamlı stres və s. faktor var da. Yəni biz məsələn onda deyirik ki, hətta ki, yaxşı mütaliəli həmkarlarla oturan deyirik ki, bu pasientdə məsələn Kafkavari vəziyyət var. Bilirik ki, bunun nədir? Məsələn, deyək ki, davamlı deyinir, öz uğursuzluğunu sistemdə görür, bürokratik əngəllərdə görür. Sanki bu Amerikada doğulsaydı. Qəsrin içində. Hə, Amerikada doğulsaydı o mütləq milyonçu olasıydı. Anlamır ki, insan hər yerdə insandır. Realizə etmək məsələsi var. Sən nə qədər hazırsan özünü realizə etməyə və nə qədər bunu idarə etməyə hazırsan. Məsələn, tutaq ki, şəxslər var ki, biz məsələn danışırıq, bizi izləyəcək, bizim danışdığımızdan hər hansı bir fikir götürəcək və o fikrin üzərində biznes quracaqdır. Məsələn, biz bunu edə bilmirik. Yəni demək istəyirəm ki, hərənin onsuz da bir rolu var. Məsələn, sən artıq dərk edəndə ki, mənim milyonçu olmaq ehtimalım yoxdur. Bunu qəbullanmaq çox ciddi, sağlam düşüncə tələb edir. Biri də var ki, məsələn, bugün insanlar niyə Instagramda və yaxud da TikTok platformasında rahatlar? Sadə bir sitatla bir-birinə reelslər göndərir. Psixoloqlar insanları hədəfdən hədəfə koşdurur indi. Baxın, o psixoloqlar yanlış psixoloqlardır. Detektiv ədəbiyyat yazanlardan onların heç bir fərqi yoxdur. Məsələn, ciddi ədəbiyyat var. İnsanların emosiyalarını, davranışlarını o qədər gözəl müşahidə edib ifadə edir. Şeiriyyat var, şəxslərin özünün hekayəsi var. Sən bilirsən ki, bu müəllifin bir hekayəsi var, bu müəllifin yaşadığı bir mərhələ var. Sən bu yeri gələndə, məsələn, mən bir əsəri oxuyanda mütləq müəllifin yaşadığı dövrü də araşdırıram. Ki, müəllifi başa düşmək istəyirəm ki, ola bilər bu peşəmlə bağlıdır və s. Həmin dövrü araşdırıram. Ki, bu görün, məsələn, tutaq ki, həmin dövrdə İngiltərədə nə baş veribdir? Ki, burada mütləq təsirlər olacaq. Necə ki, sizin də yazdığınız əsərlərdə bugünkü dövrün hadisələri bu və ya başqa formada orada özünü birbaşa və ya dolayısıyla göstərir özünü. Elə deyilmi? Bu yəni ədəbiyyatın bəlkə də qaydasıdır. Yəni mən bunu sadəcə mən müşahidə etdiyimi deyirəm. Amma necə ki ədəbiyyatda detektiv ədəbiyyat var. Oxuyursan, sən heç nə vermir. Bu ora getdi. Orada onun sirri açıldı. Onun baxışları, nə bilim, şübhəli göründü. Bunda bir cümlə yoxdur. Bu sadə, yəni ictimai ifadələrdir. Yəni klişe kimi gəlir adama. Bu psixologiyada da belədir. Yəni məsələn, psixologiyada motivasiya yoxdur. Peşəkar psixologiyada pasientə heç bir motivasiya verəməsən, adamın edə bilməyəcəyi şeylərə təhrik etsən, adam reallıqla toqquşacaq. Depressiya nə vaxt başlayır? İdeallıqla reallıq toqquşanda. Məsələn, Don Kixot sindromunda nədir? Sənin düşüncələrinlə fantaziyaların sərhədidir. Məsələn, hansı düşüncədir, hansı xəyaldır? Bəli, artıq müəyyən edə bilmirsən. O zaman nə başlayır? Ya, nə bilim, şizofreniya bənzər halda ola bilər şəxsdə, hər hansısa bir obsessiyalar ola bilər o adamda və yaxud da paranoid düşüncələr ola bilər. Ya bu adam mütləq ki, artıq gedib stasionara çıxacaq müalicə üçün.
mütləq psixiatrik psixiatr tərəfdən medikamentoz müdaxilə alacaq. Yəni bu peşəkar pəncərədir. Biri də var ki, mən həmişə deyirəm, Instagram psixoloqları. Və insanlar Fərid bəyin dediyi kimi ailə münasibətlərindən danışır. Ərlə arvad necə yola gedə bilər? Yəni əgər ailədə psixoloji uyğunsuzluq varsa, o ərlə arvad yola getməyəcək. Bu birmənalı şəkildə belədir. Orda maddiyyat da, orada mənəviyyat da hamısı tətikləyici faktordur. Psixoloji uyğunluq olmalıdır. Yəni düşüncənin uyğunluğu var. Bu çox vacibdir. Yəni insanlar başa düşməlidir ki, biz əgər birlikdə yaşayırıqsa, bunun adı birlikdir. Hətta o kəllə da psixologiyası ilə bağlı bir şey var da. Bayatı var, məşhur deyir. Əzizim sözdən incir, bir ağır söz. Yükü ağır olanda öküz öküzdən incir. Yük çox ağır olanda o öküz elə bil ki, bu çəkmir, o elə bilir bu çəkmir. Tamamilə doğrudur. Yəni o ədəbiyyatın o nöqtələri var da, yəni onu çox gözəl vura bilər. Mən həmişə deyirəm, ədəbiyyat bu psixoloji reallığın bir bədii laboratoriyasıdır. Yəni bu ciddi məsələdir. Yəni bu bir laboratoriyadır. Burada nə istəsən var. Psixologiya onsuz da buradan istədiyini götürəcək. Məsələn, fəlsəfə isə belə ədəbiyyatdır. Məsələn, insanlar öz ağrıları ilə psixoloji kabinetlərdə tanış olmayıblar. Elmdə tanış olmayıb, bir hekayədə tanış olub öz ağrısı ilə. Çünki kitab kabinetdən əvvəl yaranıb axı. Psixoloji kabinetdən əvvəl kitab var idi. İnsanlar hekayənin içində, hətta anatomiyadan əvvəl hekayənin içində, filosofun danışığında öz ağrısını tapırdı. Yəni sonradan artıq tibb, psixologiya və s. və axır, yəni bir çərçivə yarandı. Hər şey dünyada ki, hər şey bu biznes faktoruna çevrildi. Biznesin ən qiymətli hissəsi pul deyil, vaxtdır da. Bəli. Yəni vaxt qiymətlidir. İndi onu təlqin eləyiblər bütün sferalara, kör-körənə şəkildə, həm də məntiqli şəkildə. Məsələn, deyirlər ki, 16 dərsə alman dili öyrən. Niyə görünmə? 16 dərsə alman dili öyrənmək olar. Və yaxud 2 həftəyə 10 kiloqram arıqla. Nəyə görə? Sanki bu arıqlayan adamın vaxtı yoxdur. Bu dil öyrənən adamın vaxtı yoxdur. Yəni hər şeyə üzdən keç. Tez baş ver. Və insanlarda elə təəssürat oyanıblar ki, sanki heç kimin vaxtı yoxdur. Ən avar adamı da yolda saxla, soruş, heç bir yerdə işləməyən. Deyəcək vaxtım yoxdur. Onun vaxtın olmamasını ona başqaları təlqin edib ki, onun vaxtı yoxdur. Burada bir düşüncə xətası var ki, mən səni aldadıram, sən də onu aldat. Bir-birimizi aldadaq. Hə, bir-birimizi aldadaq. Yəni görün nə və komfortdur bu. Görün nə rahat. Məsələn, açdın hər hansısa bir filosofun adından fikir ifadə etdin. Deyək ki, məsələn, və ya da sizin şeiriyyatdan, sizin yazdıqlarınızı hər hansısa bir filmdə deyək ki, türk aktyoru Necat İşlər'in adından verirsən, bu onun adından yayla gedir. Amma sənin hansısa bir mətnin içindəki bir ifadədir bu. Bəli. İfadədir. O ifadə üçün onun baxıb keçib üstündən. Bu cür fırıldaqçılıqla bağlı Richard Payner adlı bir çox yaxşı dünyanın bəlkə də ən böyük perikol ustası var. Onun 2 kitabı çıxıb. Birinin adı odur ki, oxunmadığımız kitablar haqqında necə danışaq. İkinci kitabı da var onun Tolstoyevski. Deməli, kitablar budur ki, hər şeyi üzdən keçərək özü çox ağıllı göstərməyin metodları. İkinci kitabda odur ki, deməli, Tolstoyevski odur ki, yəni bu adamın məqsədi Tolstoy ilə Dostoyevskidən stat çəkməkdirsə, o gedib oxumayacaq onu. 3 səhifə, 5 səhifə ilə onları birləşdirəcək və əslində onun bu fəaliyyətinin adı onların həqiqi kimliyini itirməkdir. Ona görə adını qoyub Tolstoyevski müəmması kitabı var onun. Yəni dünyada indi onu deyirik, intellektuallığın da bir fırıldaqçılıq vasitəsinə çevrilməsi dövrüdür da. Onunla bağlı da çox qiymətli bir şeydir və insanların ona meyl etməyin psixologiyası haqqında kitabdır. O da həqiqətən çox bizim bugünkü mövzumuza dəxli olan bir məsələdir. Psixologiya və sənətin, ədəbiyyatın əlaqəsi haqqında düşünəndə həmişə belə bir ağlımda bir fikir keçir ki, psixologiya, psixiatriya fərdləri sağaldır, müalicə eləyir. Sənət, ədəbiyyat xalqları, cəmiyyətləri müalicə eləyir.
Mən istərdim ki, Fərid bəy ədəbiyyatı təmsil elədiyinə görə bu fikrə öz münasibətini bildirsin. Həqiqətənmi sənət və ədəbiyyat xalqları, cəmiyyətləri müalicə eləyir? Əlbəttə ki, mən o əqidədəyəm ki, yəni ədəbiyyat fərdləri, cəmiyyətləri müalicə eləyir və onların içərisindən elə fərdlər çıxardır ki, o elə millət həkimləri çıxardır ki, heç bir yəni psixoloqla o millət həkimlərinin gördüyü işi görmək mümkün deyil. Məsələn, Axundov bir millət həkimidir. O heç bir psixoloq o qədər cəmiyyətə təsir edə bilməz. Sabir millət həkimidir. Baxmayaraq deyirlər tənqid olmaz filan. Hər yerdə tənqid olub. Bəyəm Proper Merimi fransızların başına sığal çəkirdi ki, yox, orada da vardı. Əlbəttə. Tənqid və yaxud Nietzsche almanlara, Nietzsche Donald almanların Bəli. və yaxud von Viz ruslara nələr yazıb, ağıldan bəlanı adam oxuyur, dəli olursan ki, yəni öz millətini bu dərəcədə Təhqir etmək olar. təhqir etmək olar. İndi nəyə yayınmayım sualdan? Bəli, mən hesab eləyirəm ki, nə qədər ki o millət həkimləri var, onlar sağaldacaqlar. Və bu gün də o insanlar var. Mən bu günlərdə bu gün deyəsən oxudum ki, müasirini dərk eləməyin çətinliyi ilə bağlı bir status yazmışdım. Dünən gecə yazmışdım. Bəli, bəli. O status həqiqətən də çox ağırlı bir status idi ki, insan öz müasirini niyə dərk eləyə bilmir. O millət həkimləri bu gün də var. Sadəcə bütün dövrdə olduğu kimi problem nədir? Ağıllı adamlar həmişə başqa əsrdə yaşayıblar. Məsələn, sən Akşin 22-ci əsrdə yaşayırsan. Ona görə oradan səsin gəlib çatmır qulaqlara. Axundov 20-ci əsrdə yaşayırdı. Biz onu 19-cu əsrdə Eşidə bilmirdik. eşidə bilmirdik. Yəni başqa əsrdə yaşayır o adamlar. Həmişə də belə olub. Yəni necə ki indi mən durum məsələn özümdən aşağı əsrlərə xitab eləyim, o eşidilməyəcək səsimiz. Eynən də elə. Ona görə müasirlər bu gün də var, o millət həkimləri, o çarəkar adamlar var ki, sadəcə cəmiyyət ona nə dərəcədə adekvatdır, amma sonra görünür ki, əslində adekvat imiş cəmiyyətlər. Nə mənada? Sonradan gəlib ora yetişmək nöqteyi nəzərindən deyirəm ki, gün gəlir ki, görürsən ki, bir millət gəlib Axundov ideyasını bütövlükdə mənimsəyib də, yəni geyimindən tutmuş bütün qaydalarına qədər, yəni gəlib o nöqtəyə çatıb. Bu boyda məktəb qurulub, bu boyda məktəbdarlıq sistemi qurulub. Bu nəyin sayəsində qurulub? Yalnız hardasa daşı daşın üstünə qoyub bina tikməyin yox ki, həm də Sabirin qızları çağırmağı ilə məktəbə, nə Zərdabinin yavaş-yavaş qızlarla oğlanların bir yerdə oxumağımızı. Yəni bizim bir əsr bundan qabaq xülya gördüyümüz işlər bu gün adidən adiyə çevrilibsə, məhz ədəbiyyatın sayəsində, xüsusən bizim kimi humanitar kökənli millətlərdə. Təşəkkür eləyirəm Fərid. Son suala belə ətraflı cavab verdin və doktora son sualımı vermək istəyirəm. Doktor, Azərbaycanlılar, yəni bizim cəmiyyətimizin üzvləri ən çox hansı dərdləri ilə sizin üstünüzə gəlirlər? Mən klinik psixoloq olduğum üçün, həm də psixiatriya xəstəxanasında çalışdığım üçün orada daha çox psixotik hallarla rastlaşıram, amma ambulator olaraq müraciət edən pasientlər daha çox obsessiv kompulsiv pozuntu ilə müraciət edirlər, panik atakla müraciət edirlər. Bir də özlərinin depressiyada olduğunu düşünürlər. Biraz bir müddət olardı ki, məsələn, çoxlu özünü axtaran insanlar müraciət etmişdi ki, sadəcə olaraq biz bundan sonra necə yaşayaq? Bizim bu suallarımıza cavab lazımdır.
Təbii ki, biz orada yəni onların suallarına cavab veririk. Müxtəlif koqnitiv davranış terapiya sorğulamaları var. Onlarda rasionallığı formalaşdırırıq. Məsələn, mən həmişə deyirəm pasiyentə ki, sənin həyatının emosional mərhələsi mənə qədərdir. Məndən sonra hər şey rasional olacaq. Səni emosional olmağa qadağan eləyirəm. Deyir ki, məsələn də doktor sevmək də olmaz. Deyirəm, yox olmaz. Artıq sevgi belə sənə qadağandır. Çünki sən rasionallıq dövrünə keçməlisən. Emosionallıqla artıq bacarmadın. Sən artıq yaradıcı düşüncəvin nəticəsini verə bilmədin. Deməli keçəcəyik olduğu kimi yaşamağa. Hər şeyi olduğu kimi qəbul edəcəksən. Çünki biz burada siz ədəbiyyat emosionaldır, psixologiya rasionaldır. Ona görə məsələn psixologiya kütləyə xitab edəndə bir çoxluğu götürəcək orada. Şimdi məsələn əhalinin 50+1-i necədir? Bunu nəzərə alacaq. Məsələn deyək ki, kütlə psixologiyası ilə maraqlansaq, görəcəksən ki, orada daha çox çoxluq nədirsə, psixologiya onu statistik olaraq götürəcək. Ədəbiyyat üçün bir nəfər belə çox ola bilər, az ola bilər və yaxud da olmaya bilər. Yəni ədəbiyyatda burada bir başqa dünyanı qurmaq olur. Məsələn, deyək ki, Fərid bəy Axundov dedi. Məsələn, Axundovun kamil insan necə olmalıdır? 7 şərt var. Axundov deyir ki, məsələn, bu 7 şərtə əməl etməlisən. Ki, onlar da bildiyimiz şeylərdir əslində. Sadəcə bilib edə bilmədiyimiz şeylərdən söhbət gedir. Azərbaycanda düzdür, çox müraciətlər, daha çox ailə məişət mövzusundadır. Məsələn, həmkarlarım deyir ki, mən çox qəbul etmirəm o mövzuda pasiyentləri. Çünki həqiqətən o tip pasiyentlərlə işləyəndə düzdür, biraz bunu qınayırlar mənə ki, sən niyə pasiyentə fərq qoyursan? Deyirəm ki, mən pasiyentə yox, onun ağrılarına fərq qoyuram. Yəni ola bilər bizim üçün ağrı kimi görünməyən şeylər başqaları üçün doğrudan da çox bir fəlakət ola bilər. Məsələn, bizim bəzən gülüb keçdiyimiz hər hansısa bir hal başqası üçün bir cəhənnəm anlayışıdır. Məsələn, bir abituriyentin ali məktəbə girməsə suicidal düşüncələrinin yaranması. Məsələn, mən ali məktəbə qəbul olandan sonra deyirsən ki, sən hər hansı bir abituriyent sənin qəbul olduğun ali məktəbə qəbul olmasa, intihar etmək sizə nə edirsən? Deyir, onun ağzı üstünə yaxşı bir şillə vuraram. Yəni artıq onsuz da bizim çatdığımız hədəflər hamısı neytrallaşır bir müddətdən sonra. Yəni artıq yüklədiyimiz məna öz əhəmiyyətini itirdiyi üçün fəlakət faktorunu itirir. Biz pasiyentə də bunu vurğulayırıq ki, sən məna bərabərdir fəlakət. Yəni bunun mənasızlaşdırırıq. Təbii ki, bu çox çətindir. Nəyə görə çətindir? Çünki bəzən elə olur ki, pasiyent deyir ki, mənim həyatımda hər şey mənasızlaşıb artıq. Burada risk faktoru var. Ona görə əvəzində müsbət alternativ düşüncələr biz orada inşa eləməliyik. O fikir toxumlarını əkməliyik və ən yaxşı terapevtik metodlardan biri də kitab terapiyasıdır. Düzdür, bütün pasiyentlər də effekt vermir. Amma ki, mən pasiyentlərimə xüsusən də istər yerli, istər də xarici müəlliflərdən kitablar tövsiyə edirəm. Bəli, tövsiyə edirəm və hətta məcbur edirəm. Bunu bir resept olaraq məcbur edirəm ki, sən bunu oxumalısan və biz bunu müzakirə edəcəyik. Çünki mənim üçün onun orada yaradacağı dünyada nəyi hara qoyacağımı müəyyən edəcəm. Bu pasiyentin gözləntilərinin reallıqla uyğunlaşdırma prosesidir. Məsələn, çürütmə texnikası, üzləşmə texnikası, ondan sonra onun məruz qoyma texnikası var ki, bunları biz edəndə çox ehtiyatlı davranırıq. Çünki emosional təbii ki, bağlılıq mərhələsini keçəndən sonra biz bu bəzən radikal addımlar atırıq, ev tapşırıqları veririk. Amma ki, bugün bizim cəmiyyətin ən çox müraciət səbəblərindən biri də bəzən də bunu bir dəb halında görürlər. Mən də psixoloqa getdim. Mənim də psixoloqum var. Mənim psixoloqum Rövşən Nəcəfovdur. Mən getdim, orada da haqlı çıxdım. Bu məni artıq rahatlandırdı. Yəni, düşünür ki, deyək ki, evdə mübahisə edibdir, gəlib səndən təsdiq istəyir. Ki, geçsin sabah qarşı tərəfə desin ki, psixoloq da mən dediyimi deyir. Etirazım var, gedək psixoloqun yanına. Bundan
sui-istifadə edən dırnaqarası həmkarlarım varmı? Var. Çünki Fərid bəyin də sizin də dediyiniz kimi bir şey biznesə çevirmək olar. Amma bizdə daha çox bu alver anlayışı kimi özünü göstərir. Alverçilik edirlər. Bu biznes deyil. Təhsilsiz pul qazanmaqdır bu. Falçılığın bir başqa növü. Bəli, falçılığın çox yaxşı özünü gizlətdiyi formadır və siz cəhalətdir də bu. Mən təşəkkür edirəm doktor gəldiyinizə və bu suallarımıza ətraflı cavab verdiyinizə görə. Sizin son cavablarınıza mənim heç bir əlavəm yoxdur. Ona görə də üzümü bizi dinləyənlərə tutub demək istəyirəm ki, səbrlə bizi dinlədiyinizə görə sizə də təşəkkür düşür. Növbəti mövzularda görüşənədək.